2020-ci il yanvar, mart aylarında ölkə iqtisadiyyatındamızla çalışan işçilərin orta aylık nominal əmək haqqı 2019-cu ilin müvafiq dövrünə nisbətən 28,9% artaraq 744,5 manat təşkil edib. Əmək haqqı neft-qaz sektorunda 3830,1 manat, qeyri neft-qaz sektorunda 674,9 manat təşkil edib. Dövlət müəssisələrində çalışan işçilərin əmək haqqları 634,5 manat, özəl müəssisələrdə isə 893,1 manat olub. Bu dövrədək olar ki, bütün sahələrdə maaşlar artıb. Yalnız turistlərin yerləşdirilməsi və ictimai yaşədə 3 manat, təhsildə 13 manat, istirahət, əyləncə və incəsənət sahələrində isə 1,1 manat azalıb.